Ötən il oktyabrın 7-sində bölgexəbər.com saytının rəhbəri Vasif Turan evinin yanması nəticəsində iki övladın həlak olması eşidən hər kəsi sarsıtdı. Bəlli olmayan səbəblərdən baş verən hadisə bir ailənin faciəsinə çevrildi. Valideynlərin ürəyində şübhə yaratdı. Bu təsadüfdür, yoxsa qisas? Hadisə baş verən gün Vasif Turan və həyat yoldaşı yaxınlıqda yaşayan qaynanasının evində olublar. 12 və 13 yaşında olan uşaqları Əhməd və Rüfət isə evdə qalıb. Valideynlər yanğından tez xəbər tutsalar da uşaqları xilas edə bilməyiblər. Gedərkən onlar qapını arxadan bağlamayıblar. Qapı bağlı olsa belə, yaşları o qədər də kiçik olmayan iki oğlan uşağı onu aça bilərdilər. Bundan başqa, 80 cm hündürlükdə pəncərədən çıxmaq mümkün olduğu halda uşaqlar həyatlarını qurtara bilməyiblər. Yanğın zamanı partlayış səsləri eşidilsə də, içəridə partlaya biləcək yalnız qaz balonu olub ki, onun da partlamadığı məlum olub. Bütün bu məqamlar valideynlərdə yanğının qəsd hadisəsi olması şübhəsini yaradır. İstintaq isə yanğının qısa qapanmadan baş verdiyi barədə ekspert rəyi açıqlayıb. Vasif bəy, bilirik ki, ekspertiza ilə bağlı rəy açıqlanıb, amma bu rəy sizi qane etmir. Məsələyə münasibətiniz necədir? Demək olar ki, məsələnin yəni açıq məlumatınız var. Bu 4 ay istintaq gedirdi və bu ekspertiza artıq rəyini açıqladı. Mən bu rəyindən yəni qane etmir deyəndə ümumiyyətlə rəylə razılaşmıram. Və hansısa bir əsasları varsa qısa qapanmadan bunları bizə sübut eləsinlər. Çünki qısa qapanma 4 aydan sonra açılanma bu gülünc bir məsələdir təbii ki və bundan əlavə biz gözləyirdik, yəni belə bir rəy verilməsi bu məsələni yəni əvvəlcədən bizə bəlli idi. Çünki bu ekspert satılmış bir qurumdur. Ondan sonra yəni bunlar yəni özləri sifarişlə hərəkət edən bir qurumdur. Və bundan da əlavə, yəni ekspertin 4 aydan sonra bu rəy verməsi ona görə gülüncdür ki, çünki qısa qapanmanı 10 günə, 1 aya, 3 aya yəni müəyyən edib verə bilərdilər. Və ikinci də qısa qapanmadan heç vaxt elə bir hadisə yəni baş verə bilməz 25 dəqiqə, yarım saat ərzində. Və orada yəni 11 yaşlı idmançı uşaq pəncərədən hardasa özünü çölə ata bilərdi. İkinci, yəni ona görə əsas gətirdim ki, mən razı deyiləm. Və bunlar eksperti bircə dəfə hadisədən sonra orada olublar. İkinci dəfə bizim, yəni israrımızdan və müstəndiq israrından sonra onlar ora gediblər. Və yanğın olan yəni evdə, biz olar hadisə yerində onlara ekspertə müəyyən orada şübhəli versiyalar göstərdi. Bu maraqlanmadı, oturdu maşına əyləşdi, yəni dərhal da ərazini tərk elədi. Yəni bunlar mənə sübut etsinlər ki, bu qısa qapanmadandır və əsas gətirsinlər. Yəni şübhəli versiyalar çoxdur. Mən yas mərasimindən sonra qayıtdım rayondan və burada istintaqa da orada ifadələrimi verdim. İfadələrdə göstərdim. Məsələn orada kərpiz zavodunun rəhbəri var. Orada çağırıldı, dindirildi. Hansı formada dindirildi? Üzləşmə sona qədər getmədi. Sonra orada digər şübhəli şəxslər də hamısını istintaqa cəlb edir. Ən çox da yəni bizim şübhələndiyimiz orada verdi. Rəsul adlı şəxsdir, kərpiz zavodunun rəhbəri. Və bu dindirilmələr aparıldı və sonda yəni bizə bəlli oldu ki, bu adam hadisədən sonra Türkiyəyə gedib müalicə adından sonra qayıdıb istintaq onu dindirib. Yəni sona qədər də üzləşmə aparmadı. Yəni, o adam göstərilmədi. Sadəcə orada bir dənə mənim özümə yəni göstərdilər ki, bu şəxs mən də onu tanımıram. Ancaq bizim həyətimizə gələn, mənim uşağımı təhdid edən, yəni oradan ərazidən dərhal çıxmağımızı tələb edən bu şəxs olub. Sizlə onun arasında bu insidentin səbəbi nə ilə bağlı? Bu adam orada hektarlarla yer zəbt edib özünün dediyinə görə və mənə telefondan da zəng eləyib. Telefonda yəni istintaq idarəsi onun çıxartdı danışığında hamısını. Yəni o adam mənə zəng eləyib və görüşmək üçün yəni bizə olub ki, mən görüşmək üçün görüşək söhbətlər görək nədən ibarətdir. O adam görüşə gəlməyib və bundan sonra yəni bir neçə gün keçəndən sonra hadisə baş verib. Və o maşının da izlənməsi, evin izlənməsi də maşınla bu hadisədən 2 gün öncə olmuşdu və bunu həyat yoldaşım mənə dedi. Ki, bəs belə bir ağ rəngli maşın gəlir və gəlib həyatda uşağı təhdid edib ki, biraz qorxudu belə də. Mən ekskumasiya məsələsini tələb edəcəm. Yəni, uşaqların qəbri açılsın və əlimdə əsaslar var. Demək, mən tam əminliklə deyirəm ki, yəni fikrim də budur ki, uşaqlar öncədən təzyiq olunub uşaqlara və sonradan ev yandırılıb. Azərbaycan hökumətinin dəfələrlə müraciət eləmişəm, bu məsələyə diqqətli olsun və araşdırsın, mənim uşaqlarımın qatili tapılsın. Aidiyyəti qurumlar bu məsələyə yəni baxmazsa, mənim uşaqlarım cinayətkarlar tapılmazsa, qatili tapılmazsa və mən təbii ki, xarici təşkilatlara müraciət eləyəcəm. Ailəm həkim nəzarətindən çıxandan sonra, yəni Azərbaycanda yaşamağa haqqımız yoxdursa, üst tutarıq xarici təşkilatlara, xarici ölkələr.